Salam. ITIL standartı barəsində danışacağım. Təxminən 10 il öncə Service Desk-də çalışırdım və həmin zaman çox saylı suallarımız vardı. Service Desk necə çalışır və ya necə çalışmalıdır? Çünki həmin dövr Service Desk də bizim təşkilatda ilk olaraq yaranmışdır. SLA nədir, OLA nədir, problem management, incident management, call center, bunlar bir-biri ilə əlaqəsi, fərqliliyi və s. Bu suallara cavab axtarmaq məqsədi ilə araşdırmalara başladıq. Məlum oldu ki, ITIL deyilən belə bir standart var. Həmin dövr ITIL-in 3-cü nəşri buraxılmışdır. Həmin materiallar üzərindən təqdimatlar hazırladıq, brainstorminglər etdik və s. Və nəhayət öz suallarımıza cavab tapdıq və deyə bilərəm ki, işimizi əhəmiyyətli dərəcədə yaratdıq. Etiraf edim ki, bundan sonra məndə o istiqamətdə daha da bir maraq yarandı və nəhayət 2020-ci ildə ITIL 4-cü nəşr üzrə Foundation sertifikatını əldə etmiş oldum. Sual verə bilərsiniz ki, ITIL ancaq Service Desk sahəsinə mi aiddir? Cavab xeyr. İstərdim ki, qısa bir tarixçiyə nəzər salaq. Britaniya hökuməti 1980-ci ildə IT xidmətlərin keyfiyyətinin qaldırılması məqsədi ilə əhəmiyyətli dərəcədə maliyyə resursları ayırır və məsələ qaldırır ki, bu istiqamətdə hansısa bir vahid yanaşma, standart formalaşmalıdır ki, ümumilikdə biz dövlət olaraq çalışıb ən yaxşı standartlar üzərində xidmətimizi təmin edirik. 1980-ci ildə başlamış bu təşəbbüs 9 il sonra ITIL standartının yaranması ilə nəticələnir. 1989-cu ildə 1-ci nəşr, 2000-ci ildə 2-ci nəşr, 2007 3-cü nəşr, 2011-ci ildə 3-cü nəşrə yenilik olur və nəhayət 2019-cu ildə 4-cü nəşr hazır olur. 4-cü nəşrin öncəki nəşrlərlə fərqi, yəni ITIL 4-ün əsas fərqi Agile-in, DevOps-un, sonra Service Value System kimi deməli əlavələrin olunmasıdır. ITIL-in əsas üstünlüyü IT mütəxəssislərinə biznes yönümlü, müştəri yönümlü xidmətlərin verilməsini deməli öyrətməkdir. Bu bilikləri verməkdir. Təlimlər zamanı müşahidə edirəm ki, IT əməkdaşları baxmayaraq kifayət qədər disiplinlidir, səliqəlidir. Ancaq onlar götürdükləri işin vaxtında və düzgün yerinə yetirilməsinə daha çox maraqlıdırlar. Nəinki bu iş müştəri yönümlüdür, müştəri yönümlü deyil, dəyər gətirəcək, dəyər gətirməyəcək kimi suallara cavab tapılır. Eyni zamanda ITIL-in başqa bir üstünlüyü beynəlxalq terminləri düzgün şəkildə izah etmək və bir-birindən fərqləndirməkdir. Məsələn, consumer, customer, end user bunların fərqi nədir? Bunlar kimlərdir? Hansı ilə xidmət necə qurulmalıdır? Product nədir? Servis nədir? Service provider nədir? Service provider təkcə bizim başa düşdüyümüz hansısa bir internet provider'ı yəni bununla mı məhdudlaşır bu söz birləşməsinin deməli mənası, yoxsa daha geniş mənası varmı? Bu kimi bilikləri vermiş olur. Ənənəvi olaraq təlimlərdə mən öz şəxsi təcrübəmdən və beynəlxalq standartlardan, hətta senior level'dan, məsələn, proqram idarə etmədən, portfel idarə etmədən, bunlardan yaranmış məhsul və ya xidmətlərin və ya layihələrin operationa necə verilməsi, onlara necə transformasiya olması, uğurlu transformasiyanın olması üçün nələrə ehtiyacın olması, sonra idarə etmənin alt sistemləri, məsələn, konfliktin idarə edilməsi, kommunikasiyanın idarə edilməsi, resursun idarə edilməsi, stakeholder engagement prosesi, procurement'in idarə edilməsi və s. Bu kimi əlavə bilikləri də zaman-zaman məqamı gəldikcə verməyə çatdırmağa çalışıram. Çünki bu mənim şəxsi yanaşmamdır, şəxsi prinsipimdir və çalışıram ki, akademiyamızda da bu cür vüsət alsın ki, biz insanlara hansısa bir kağız parçası almağı deməli təşviq etməyək. İnsanlara bilik qazanmağı, özü də dəyər əsaslı bilik qazanmağı təşviq edək. Əks halda
bizə dəyər gətirməyən bilik bizim üçün vaxt, enerji, resurs itkisindən və əlavə yükdən başqa bir şey deyil. İyul ayının 4-dən etibarən tanınmış şirkətlərdən birinin əməkdaşları ilə ITIL 4 təlimlərinə start verəcəyik. Əgər siz də təlimlərə qoşulmaq istəsəniz, əlaqə vasitələri ilə saytımızda göstərilmiş əlaqə vasitələri ilə əlaqə saxlaya və qeydiyyata yazıla bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Əlavə suallarınız, şərhləriniz olsa, buyurub yaza bölüşə bilərsiniz. Məmnuniyyətlə cavablandıracağım.